Hörmətli pasientlər, bugün bizim tez-tez rast gəldiyimiz problemlərdən biri ilə TSH yüksəkliyi ilə bağlı məlumat vermək istərdim. Belə ki, ailələr uşaqlarında TSH-ı yüksək oldu deyə Eutirox, yəni tiroksin hormonu yazılıb 6 aydır, 1 ildir qəbul eləyir deyə gəlirlər, müraciət edirlər və heç bir fərq görmürük doktor. Biz bu dərmanı nə qədər içməliyik, nə qədər davam eləyəcəyik? Bizə təyin edəndə həkim dedi ki, ömür boyu içəcək. Bu doğrudurmu? Bu şikayətlərlə çox gəlirlər. Xüsusilə buradan bu videom vasitəsilə insanlara çatdırmaq istərdim ki, uşağınıza bu tip hormonal müalicələr yazılanda mütləq həkiminizdən uşağın diaqnozunu dəqiqləşdirin. Qanda TSH yüksəkdir deyə xüsusi bir diaqnoz yoxdur. Yəni tibbdə, XBT-də TSH yüksəkliyi ilə gedən xüsusi bir xəstəlik dediyimiz bir hal yoxdur. Yəni tiroid xəstəliklərinin bir çox adları var, bir çox formaları var. Biz burada bir tək TSH araşdırmırıq. Tiroida bağlı digər hormonların hamısı araşdırılır. Qalxanvari vəzi UZI-si edilir və bundan sonra əgər ehtiyac varsa doğrudan da biz o uşağa tiroksin hormonu təyin edirik. Və tiroksin hormonu təyin edildisə ömür boyu içəcək deyə bir yanaşma da yoxdur. Ona görə uşağınızda bu tip hormonların təyinində ən birinci hansı ixtisaslı həkim tərəfindən təyin olunub və həkim bu diaqnozu, daha doğrusu bu dərmanı təyin edəndə hansı ixtisaslı həkim tərəfindən təyin edilib və həkim bu dərmanı təyin edəndə uşağınıza hansı tiroid xəstəliyi diaqnozunu qoyub, bunu aydınlaşdırmamış bu müalicələri başlamanız tövsiyə olunmur.